Əməkdar artist Könül Kərimova ilə sosial şəbəkə istifadəçiləri arasında növbəti dəfə qalmaqal yaşanıb. Qafqaz İnfo xəbər verir ki, buna səbəb müğənninin Instagramda paylaşdığı fotosu olub. Sənətçi öz Instagram hesabında dənizdə çimərkən çəkilmiş fotosunu paylaşaraq, Qazaxlılar demiş, yanıram adağlar, yeriniz məlum, biri də yadıma düşdü, Afaq xanım demiş, göydən alov yağıra başı, belə də ki qadasın alım Qazaxlıların, ləhcəsi də şirindir, özləri də, Allah sizi qorusun, ay gözəl Qazaxlılar, sözlərini qeyd edib. İzləyicilərdən biri isə Könül Kərimovanın bu paylaşımına belə şərh yazıb, utanmasan oynamağa nə var? Heç yaş başınızdan utanırsınız, abır həyanı niyə tamamilə tərk etmisiniz? Sənətçi sözü gedən rəydən əsəbləşərək, qarşı tərəfin ünvanına bu fikirləri səsləndirib, yaşından da, olmayan başından da sən utan, ay xəstə, mundar, anormal, burada utanılacaq nə var, ayıb sənə olsun ki, durduq yerə cəmaatı təhqir edirsən, başına da mənboyda daş düşsün, qalasan altında, bildin?